Sən bizim qanımızdan olmaya bilərsən. Sən bizi özünə doğma saymaya da bilərsən. Amma sən bizim üçün çox doğmasan. Sən bizim oğlumuzsan. Biz səni oğlumuz kimi böyütmüşük. Gecələr yatmamışıq. Yeməmişik. Amma səni ac qoymamışıq. Unutma oğul, valideyn dünyaya gətirən deyil. Valideyn sənin əziyyətini çəkəndir. Düzdür, biz sənin yerinə qərarlar da vermişik. Səndən soruşmadan. Amma bunu da sənin pisliyin üçün eləməmişik. Bir valideyn kimi düşünmüşük ki, bu daha yaxşı olar. Yox, əgər sən bizi öz doğman kimi görmürsənsə, onda heç bizə də sənin kimi oğul lazım deyil. Gedək Vüsalə. Mən cəhənnəm. Amma gərək bu qadına belə eləməzdin.